Decide whether the statements are true or false. Qərar verin ki, cümlələr doğru yoxsa yanlışdır. Birinci cümləmizdə according to the scientists there are less than 300,000 types of plants. Alimlərə görə 300 mindən yəni az növdə bitkilər var. Birinci cümləmiz false götürülür, yanlışdır. Çünki 300 mindən az yox, çox deyə qeyd olunur mətndə, more than deyə verilməlidir. İkinci cümlədə the earliest plants grew in water. Erkən yaranan bitkilər suda yetişmişdi. True, yəni düzgün götürəcəyik. Çünki mətnimizdə də qeyd olunur ki, plants first appeared on earth on the water şəklində. Yəni ki, onlar torpaqda yetişməyiblər, suda yetişiblər ilk olaraq. Animals don't move from place to place like plants do. Heyvanlar bitkilərin etdiyi kimi bir yerdən digər yerə hərəkət edə bilmir. Əksinə, heyvanlar hərəkət edir, bitkilər hərəkət etmir. Ona görə üçüncü cümləmizdə false-dur. Və dördüncü cümlədə plants first appeared on earth more than 2 billion years ago. Burada mətnimizdə qeyd olunur. Plants first appeared on earth more than 2 billion years ago. Yəni 2 milyard il əvvəldən çox bir müddətdə dünyada mövcud olmuşdu ilk dəfə. Düzgündür, mətnə əsasən bu məlumatımız var. Birinci cümləmiz false, ikinci cümləmiz true, üçüncü cümləmiz false və dördüncü cümləmiz true götürülmüş olur.